dostlar, əziz soydaşlar, bacılar və qardaşlar. Xoş gördük hamınızı Azarbaycan səsi radiosunda və umarıq ki, dünyanın hər bir yerindən ki, evlərinizin qonağı yox, xoş bir saatları və əhval-ruhiyyəni başdan keçirtmiş olasınız. Xoş gördük Xoştay bəy Vəlizadəni, ən birinci izləyicimiz və bütün dostları və Güney Azərbaycan gündəmi demək olar ki, adı ilə Facebookda olan əziz dostumuzu və bütün dostları ki, hal-hazırda bizi istər radionun rəsmi sayti www.interfm.no saytından istər dinləyirlər və yaxud eləyə bilərlər ki, Facebook təriqi ilə, Azərbaycan Səsi Radiosu Facebook təriqi ilə bizi izləyirlər. Hamısını salamlayırıq və xoş saat və əhval-ruhiyyəni umarıq ki, başdan keçirtmiş olarlar. Hər həftəki kimi Azərbaycan Səsi Radiosu gözəl Azərbaycan musiqiləri ilə, Azərbaycanımızın güneyindən, quzeyindən olan xəbərlərlə və kültür, ədəbiyyat bölümü ilə və ingilis bölümü ilə sizin qulluğunuzda olacaq. Dostlar, əgər hər bir fikriniz var, hər bir istəyiniz var, hər bir demək olar ki, pişnahadınız ya intiqadınız var, eləyə bilərsiniz ki, radiomuzun telefonu 2236 40-80 nömrəsinə zəng açıb və fikirlərinizi bizlə paylaşasınız və yaxud eləyə bilərsiniz ki, radionun rəsmi Facebook sitəsi Azərbaycan Səsi Radiosu Facebookuna mesaj yazıb və istəklərinizi adınız qeyd etmək şərti ilə demək olar ki, bu mikrofonla paylaşasınız. Xatırlamalıyam ki, Azərbaycan Səsi Radiosu mikrofonu bütün fikirlərin üzünə açıqdır və heç bir sansor və kəsilik demək olar ki, sansor eləmək bu mikrofonun içində yoxdur. Bütün sanın ki, elə Azərbaycanlı olsun, eləyə bilərlər ki, bu mikrofondan istifadə edərkən öz fikirlərini istər telefon, istər Skype, istər Viber və istər radionun Facebook sitəsinin təriqi ilə mesaj demək olar ki, təriqi ilə adları qeyd etmək şərti ilə bütün dostlara demək olar ki, öz fikirlərini paylaşsınlar. Dünyanın hər bir yerindən ki, evlərinizin qonağı yox, xoş saatlar yazırıq və hamınızdan rica edirik ki, proqramımızın davamında iki Azərbaycan musiqisi, ondan sonra gözəl açıqlamalarla sizin qulluğunuz olacaq. Bizdən ayrılmayın, proqramımız davam edir. Teşekkür ediyorum. Elçin Bey'e çok hoş gördük burada. Fikrimden geceler yatabilmirəm. Bu fikri başımdan atabilmirəm. Fikrinden geceler yatabilmirəm. Bu fikri başımdan atabilmirəm. Neyləyim ki sənə çatabilmirəm. Neyləyim ki sənə
uzundur hicrində qara gecələr. Bilmirəm mən gedim hara gecələr. Uzundur hicrində qara gecələr. Bilmirəm mən gedim hara gecələr. Vurubdur qəlbimə yara gecələr. Vurubdur qəlbimə yara gecələr. Ayrılık ayrılık aman ayrılık. Hər bir dərddən olan yaman ayrılık. Ayrılık ayrılık aman ayrılık. Hər bir dərddən olan yaman Ellerini, gözlerini, nefesini, sözlerini yüreğimden kopar, kopar, özünle apar. Ah çektiğin geceleri, yok dediğin küçeleri yüreğimden kopar, kopar, özünle apar. Beni sensizlikten kurtar, sevincimi bana qaytar. Hatirəni gel özünə apar. Kuşlar sensizlikte uçar, güller sensizlikte açar. Hatirəni gel özün apar. Yokluğun bir zəncir kimi el kolumu bağlayıp gel, bağlayıp gel, gel. Hatirəni, hatirəni gel özünə apar, özünə apar, özünə apar. Gel özünə apar, özünə apar, özünə apar. Sevdiğimiz şehirleri, gördüğümüz şehirleri yüreğimden kopar, kopar, özünle apar. Hayız renkli baharları, kölgen düşen divarları yüreğimden kopar, kopar, özünle apar. Beni sensizlikten kurtar, sevincimi bana qaytar. Hatirəni gel özünə apar. Kuşlar sensizlikte uçar, güller sensizlikte açar. Hatirəni gel özünə apar. Yokluğun bir zəncir kimi el kolumu bağlayıp gel, bağlayıp gel, gel. Hatirəni, hatirəni gel
geceleri, yak dediğin küçeleri. Yüreğimden kopar kopar, özünle apar beni sensizlikten kurtar. Sevincimi mənə qaytar, xatirəmi gəl özünə apar. Kuşlar sensizlikte uçar, güller sensizlikte akar. Hatiremi gel özün apar. Yoxluğun bir zərgür kimi, el kolumu bağlayıp gel, bağlayıp gel, gel hatiremi, hatiremi. Gel özün apar, özün apar, özün apar. Gel özün apar, özün apar, özün apar. Bəli, dəyərli soydaşlar, proqramdan 24 dəqiqə keçir və umarıq ki, buracan Azərbaycan musiqilərimizdən razı qalmış olasınız. Amma biraz da gedək Güney Azərbaycanımızda olan olaylara və bir konunu siz əziz soydaşlarla bu demək olar ki, mövzunun üstündə danışmaq istəyirdik. İllər öncə bir videoya baxarsaq, rəhmətli Çəngiz Bəxtavərdən bir gözəl bir söz mənim qulağıma dəydi ki, illərdir demək olar, o söz mənim qulağımda sırğı olubdur və hər zaman o söz həm mənim beynimdə, həm demək olar ki, qulağımda səslənir. Rəhmətli Çəngiz Bəxtavərdən bir videoya baxırdıq və o eyləmin və videonun içində, o eyləmdən ki, video çəkilmişdi, rəhmətli Çəngiz Bəxtavər söylədi ki, bir türkün beyni türk olmalıdır, adı yox. Gerçəkdən də belədir. İllər üstündən keçib, 10 illə yaxındır ki, üstündən keçibdir və bir dünənləri mən Facebookda bir xəbərləri araşdıraydım. Bir Sayın Ərsalan bəy Kamranının bir gözəl bir yazısına demək olar ki, göz atdım və gözdən keçirəndən sonra gördüm ki, bu yazının içində çoxlu həqiqətlər yatıbdır. Yazı belə yazılmışdır ki, Güney Azərbaycan milli hərəkətinin tarixinə baxanda hər bir sadə və normal, siyasi olaraq yox, sadə və bir normal insan da baxar ki, İran adlanan ölkənin mərkəzliyi ilə insan haqlarına çalışan insanlar Güney Azərbaycan insan haqları məsələsindən tamamilə ayrıldılar və Güney Azərbaycan insan haqları məsələsi ilə ilgilənmirlər. Amma bu günlərimə İrançı demək olar ki, fikirlər çalışırlar ki, bir sıra İrançı insan haqları ilə çalışanları Güney Azərbaycan insan haqları ilə çalışan mövzunun içində tərifləsinlər və hərəkəti və demək olar ki, azadlıq uğrunda mübarizə yolunu İran və mərkəzli demək olar ki, qalibində göstərsinlər. Halbuki biz insan haqlarından yana deyirik və demək olar ki, bütün olar ki, azadlıq uğrunda İran məxrubənin diktator İslamçı radikal rejimi ilə savaşırlar. Hamısından demək olar ki, qəni-qəni təşəkkürümüzü bildiririk. Amma məsələ Güney Azərbaycan məsələsinə gələndə bu demək olar ki, prosesin içində Güney Azərbaycan insan haqları harda yer tutur və yaxud əgər istəsələr ki, fəqət Güney Azərbaycan demək olar ki, insan haqlarının istəsələr əgər gündəmə çıxardıb və raportların verilə, həttəmən İrançılıq demək olar ki, imtahanından keçməlidir, İrançılıq sınırından keçməlidir, İrançı olmalısan ki, sənin xalqın dərdi və millətin dərdi dünyada, Güney Azərbaycan, dünyada insan haqları orqanlarına getirilsin, ya əgər Güney Azərbaycanda
İran adlanan məxrubənin və rejimin istismarının altındadır. Nədən Azərbaycanda, xüsusilə Güney Azərbaycanda olan haqsızlıqları bu günlərimə insan haqları organizasyonlarına mərkəzçi fikirlər və düşüncələr getirmir. Bu günlərimə Rəsul Rəzəvi 40 neçə gündür ki, adlıq aksiyası keçirdi. Bu günlərimə Hüseyn Əli Məhəmmədi 12 günə yaxındır ki, adlıq aksiyası keçirdi. Bu günlərimə Fərdi Muradpur demək olar ki, 20 günə yaxındır ki, o 18 günə yaxındır ki, azlıq aksiyası keçirdi. Fərdi Muradpurun və yaxud ayrı soydaşlarımız ki, adını çəkdir, Rəsul Rəzəvinin və yaxud Hüseyn Əli Məhəmmədinin nədən bu günlərimə mərkəzçi medianın içində demək olar ki, adı keçmir, nədən bu günlərimə İrancı fəallar ki, istəyirlər ayrı demək olar ki, insan haqları ilə çalışan şəxsiyyətləri bu günləri Güney Azərbaycanın insan haqlarının içində tərif eləsinlər. Nədən bunlar da bu günlərimə Güney Azərbaycanın gerçək demək olar ki, siyasi məhbusları və azadkeşlərinin adını öz listelərində gətirmirlər. Təbii ki, gətirməyəcəklər. Çünki Güney Azərbaycan İran deyil. Hər halda bu Güney Azərbaycan adını daşıyan, o millətin bayrağının altında özünü sayan, Azərbaycan demək olar ki, adı gələndə burunlarının ucu göynəyən və bu iddianı və bu karyeranı özlərinə demək olar ki, yapışdırıb və daşıyanlar, xüsusilə yurt dışında, Avropada, Amerikada demək olar ki, səslərin qırılmayan yerində yaşayanların borcudur ki, bu günlərimə içəridə bizim azadkeşlərimizə, o cümlədən Siyamək Mirzaya, Rəsul Rəzəviyə, Hüseyn Əli Məhəmmədiyə, Yürüş Mehrəli bəyliyə, Lətif Həsənliyə, Fərdi Muradpura və Turas sayaq, gələ bir 100 neçə nəfərə listəni burada sayaq. Bu günlərimə biz soydaşlarımıza haray çıxacaq, haray verməliyik və onların səsi yurt dışında olmalıyıq. İstər bir plakadrı, hətta bir posteri xiyaban qırağında qalıb, şəkil çəkdirib onu profildə yaymaqla, istər insan haqları organizasyonlarına, beynəlmiləl əf organizasyonuna, Amnesty International, Helsinki komiteyinə və yaxud Birləşmiş Millətlərə raport yazmaqlarla eləyə bilərik ki, bu günlərimə o millətin ki, səsi batı, o millətin ki, bu günlərimə istikbar və şikəncə altındadır, o millət ki, bu günləri istismar həyatı yaşayır və istəsələr də səsi çıxab, gələk İran paragrafından çıxar, elə İran sınırından keçər, sonrasına onları böyüdülər və səsləri çıxar. Bizlərin borcudur ki, mərkəzçi və İrancı fikirlərə demək olar ki, izin verməyək və öz millətimizin səsi çöldə olaq. Nədən ki, bizim Türkdən başqa dostumuz ola bilməz. Hər halda bizdən ayrılmayın, əziz soydaşlarımız, bir neçə dənə Azərbaycan musiqisi ilə sonra əziz soydaşlarla gözəl bir sujetimiz vardır 21 Azərlə bağlı, sizdən paylaşacaq. Bizdən ayrılmaya hal-hazırda proqram 1-2 musiqi ilə davam edəcək. Proqramın davamında gözəl bir sujetimiz 21 Azərlə vardır ki, onu da sizlə ortaq olacaq. Bizdən ayrılmayan proqram davamdadır. Ayrı düştük, aylar öttü, il oldu. Eşkim sensiz bir çağlayan sel oldu. Ayrı düştük, aylar öttü, il oldu. Eşkim sensiz bir çağlayan sel oldu. Bağça saldım, çiçeği açtı, gül oldu, gül oldu.
Niçin seni ve sonu da bilmirem, niçin seni ve sonu da bilmirem, onu da bilmirem. Niçin seni ve sonu da bilmirem, niçin seni ve sonu da bilmirem, onu da bilmirem. Renk verir bahar her bir çiçeğe, ruh getirir her kalbe her yüreğe. Bir renk verir bahar her bir çiçeğe, ruh getirir her kalbe her yüreğe. Ben çatıram min arzuya, dileğe, dileğe. Niçin seni ve sonu da bilmirem, niçin seni ve sonu da bilmirem, onu da bilmirem. Niçin seni ve sonu da bilmirem, niçin seni ve sonu da bilmirem, onu da bilmirem. Yoktur sevgi, mehabbet, birbirine kız oğlan edirade. Deyirler ki yoktur sevgi, mehabbet, birbirine kız oğlan edirade. Doğrudansa yoktur eğer mehabbet, mehabbet. Niçin seni ve sonu da bilmirem, niçin seni ve sonu da bilmirem, onu da bilmirem. Niçin seni ve sonu da bilmirem, niçin seni ve sonu da bilmirem, onu da bilmirem. Yarın bir baş keder oldu, ellerini üzümenler. Yarın bir baş keder oldu,
can deyip can eşderdi. Bu ayrılık neden oldu? Can deyip can eşderdi. Bu ayrılık neden oldu? Kızıl gülüm dastayam ben, bülbülüm kafestayam ben. Kızıl gülüm dastayam ben, bülbülüm kafestayam ben. Gözürüm ben gamli gamli, güren deyir xəstəyəm mən. Gəzirəm mən qəmli qəmli, görən deyir xəstəyəm mən. Öz eşqimlə, diləyimlə ayrı düşdüm illərlə mən. Öz eşqimlə, diləyimlə ayrı düşdüm illərlə mən. Ancaq səndən ayrı gəlsən, ürək deyil bədən oldu. Ürək deyil bədən oldu, bədən oldu. Can deyib can eşderdik, bu ayrılık neden oldu? Bu ayrılık neden oldu? Neden oldu? Bəli, dəyərli soydaşlar, proqram davam edir və proqramın davamında bir gözəl xəbərlə sizin qulluğunuzdayıq və ondan sonra da bir xırda bir açıqlamanı sizlə ortaq olacaq. Dəyərli dostlar, əldə etdiyimiz məlumatlara görə neçə il Güney Azərbaycan və Azərbaycanın bütövlüyü uğrunda zəhmət çəkən Ocaq TV xəbər kanalı bir müddət dayandırıldığından sonra yenidən təzədən işə başlayıbdır və fəaliyyətlərini yenidən başdan tutdur. Əziz soydaşları ki, bizi bu saat işidirlər, xatırlamalıyıq ki, Güney Azərbaycanın xüsusilə olayları ilə bağlı Ocaq TV-nin böyük zəhmətləri olubdur, böyük addımları olubdur və paralel çalışan Ocaq TV, Oğuz TV, Günaz TV və Araz TV və bütün media ki, bu günlərimə demək olar ki, hamısının demək olar ki, addımı Azərbaycan Milli Hərəkatında çox böyükdür və hamısı zəhmət çəkirlər. Bütün soydaşları ki, bütün kardeşlikləri ki, demək olar ki, bu medialarda zəhmət çəkirlər. Hamısından da təşəkkürümüzü bildiririk və bu xəbəri sizdən isə ortaq olaq ki, istəsəniz əgər hər zaman zamanınız olsa, Ocaq TV xəbər telekanalında izləyib və demək olar ki, Güneyimizdə və quzeyimizdə keçən və dünyada keçən xəbərlərdən bəhrələnə bilərsiniz. Amma keçən həftə, demək olar ki, öncəki həftə 19 Aban Güney Azərbaycan və bütün Azərbaycanın demək olar ki, böyük simvolu və qəhrəmanı və 32 il azadlıq uğrunda faşist rejiminin demək olar ki, zindanlarında ömrünü keçirdən
və ayaq üstə demək olar ki, yaşamaqdan, diz üstə yaşamaqdan ayaq üstə demək olar ki, ölüm yaxınlığına ancaq gedən ruhi şad, cənnət məkan Səfərxan Qəhrəmanyanın il dönümü idi. Faşist və apartheidlə mübarizə adı gələndə çoxları hər zaman demək olar ki, Nelson Mandela'nı xatırlayırlar. Bir simbol olaraq, international dünyəvi bir simbol olaraq Nelson Mandela'nı hər zaman qabardıb, böyüdüb və faşistlə mübarizəyə misal çəkirlər. Baxmayaraq ki, öz millətimizdə və öz demək olar ki, milli mübarizəmizdə bizim də Nelson Mandela'mız Səfərxan Qəhrəmanyandır və ki 32 ili lənətə gəlməyib Palani rejiminin demək olar ki zindanlarında başdan keçirdi, amma heç zaman diz töküb və üzr istəmədi və ömrünün axırından ancaq da mübarizəsini davam etdi. Bu demək olar ki, şəxsiyyət və nəstuh mübariz Səfərxan Qəhrəmanyan milli hökumət dövründə demək olar ki, milli hökumətin əsgərlərindən olmuşdu və pişivərinin demək olar ki, əsgərlərinin yanında çiyin-çiyinə çalışan insanlardan və böyük Azərbaycan fədai mübarizlərindən olmuşdur. Ruhi şad məkanı cənnət olsun. Amma üzümüzdə gələn həftələrdə deməli, hardasa bir aydan sonra bir aya yaxından sonra üzümüzə gələn həftədə gün bir azər gəlir. Güney Azərbaycanın mübarizə tarixinin şanlı nöqtəsi bir ildə olmalı olsa, Azərbaycan milləti 1324-cü və 1945-ci illərdə, 45-46-cı illərdə bir ildə olmalı olsa, faşist şah rejiminin demək olar ki, bayrağının altından çıxarkən öz müstəqilliyini və öz kimliyini ələ gətirərkən azadlığın dadını bir il anladı. Amma maalesef nə yazıq ki, bu azadlıq çox uzun sürmədi və bir ildən sonra yenə də Azərbaycan torpaqları Fas rejiminin işğalının altına keçdi və bu işğalın altına keçməkdə 40 minə yaxın Azərbaycanlı qanına boyandı və yüz minlərcə insanımız sürgün həyatına məcbur qaldılar. Bu konuyla bağlı demək olar ki, Ocaq TV-də hazırlanan bir sujeti siz üçün nəzərdə almışıq və bu sujetdə çox gözəlcəsinə ki, 18 dəqiqə yaxındır, 21 Azər tarixçəsini siz üçün açıqlayacaqlar. Bizdən ayrılmayın, təşəkkür edirik bütün soydaşlarımız və əməkdaşlarımız ki, bu sujeti hazırlamaqda zəhmət çəkiblər və eləyə biliblər ki, bu sujeti bir yerə yığıb və siz soydaşlarla paylaşmış olaq. Bizdən ayrılmayın, proqram davam edir. Böyük Azərbaycan şairi Məmməd Hüseyn Şəhriyar deyirdi ki, bir xalqın şərafəti üçün birinci şərt onun müstəqil olmasıdır. Müstəqil olmayan bir xalqın əzmi və hörməti yoxdur. Xalqın istiqlaliyyətini, onun əxlaqi fəziləti saxlaya bilər. Hər bir xalqın istiqlaliyyətini qoruyan onun mərdlik və şücaətidir. Sən də mən eşqin ilə yaşayıram, yaralanmış qəlbim kimi, qəlbim İran, Azərbaycan. Azadlıqdır bizə mənəm, sənə dərman, Azərbaycan. Dur ayağa, ya azad ol, yakalan ya Azərbaycan. Azadlıqdır bizə mənəm, 12 dekabr tarixinin xalqımız üçün tarixi və ideoloji əhəmiyyəti böyükdür. Bugün Güney Azərbaycan Milli Hökumətinin təşkil edilməsi və elə bir ildən sonra da həmin gün süquta uğraması günüdür.
Hürriyeti sen öğrettin mənə, azadlığı sen anlattın mənə. Varlığımızla bağlayıp sənə, uğruna bir değil bin şehit sənə. Güneş kimi parla her an, ey Azerbaycan. Hükmeyli bayrağına kurban olun, ey Türklüğün tek simgesi, ey Azerbaycan. İkinci Dünya Müharibəsinin başlaması qan qada ilə bərabər bir sıra xalqların azadlıq arzusunun gerçəkləşdirilməsinə gətirib çıxardı. Belə ki, Böyük Britaniya ilə yanaşı Sovetlər Birliyi hərbi hissələri İran ərazisinə daxil oldu. Bu isə Rıza Şahın başçılıq etdiyi istibdad rejiminin süqutuna gətirib çıxardı. Bir tərəfdən xarici müdaxilə, digər tərəfdən mövcud rejimin yıxılması İranda müəyyən qədər demokratik mühitin yaranmasını şərtləndirirdi. Demokratik proses ölkənin müxtəlif bölgələrində fərqli formalarda təzahür edirdi. Güney Azərbaycanda isə bu milli azadlıq hərəkatı Seyid Cəfər Pişəvərinin rəhbərliyi ilə başladı. Kısa zamanda Pişəvərinin başçılıq etdiyi xalq fədailəri Güney Azərbaycanın bütün yaşayış məntəqələrini azad etdilər. 12 dekabr 1945-ci ildə Təbriz şəhərində böyük çətinlik və xalqın əzmi ilə Azərbaycan Milli Hökuməti quruldu. Daha çox 21 Azər hərəkatı kimi tarixə düşən bu günün əhəmiyyəti çox böyükdür. Seyid Cəfər Pişəvərinin başçılığı ilə qurulan bu hökumət İran şahının 25 ildə görmədiklərini bir ildə Güney Azərbaycan üçün etdi. Güney Azərbaycanda ötən əsrdə 21 Azər inqilabına qədər Xiyabaninin, Səttar xanın rəhbərlik etdiyi böyük xalq hərəkatları olub. Hər üç hərəkatın sonu qan ilə nəticələnib. Yəni soydaşlarımızın haqları xain və üçüncü tərəfin müdaxiləsi ilə əllərindən alınıb. Ümumiyyətlə 21 Azər hərəkatının tarixi missiyası təkcə Azərbaycan üçün yox, eləcə də Şərq aləmi üçün örnək ola biləcək hadisədir. Bu 21 Azər ona görə adlanır ki, İran təqvimi ilə bu hərəkat 21 Azər ayında 12 dekabrda baş verib. Milli hökumət xalqın dəstəyi ilə çox mühüm işlər gördü. Belə ki, 19 yanvar 1946-cı ildə Azərbaycan İncəsənət və Rəssamlıq Məktəbinin, 23 mart 1946-cı ildə Dövlət Teatrının, 4 iyul 1946-cı ildə Azərbaycan Radio Verilişləri Agentliyinin, 6 iyul 1946-cı ildə Təbriz Dövlət Universitetinin, eləcə də xeyli sayda orta ümumi təhsil məktəblərinin
açılması, milli teatrın və milli filarmoniyanın yaradılması, milli kitabxanaların istifadəyə verilməsi, yolların çəkilməsi və s. kimi işlərlə Seyid Cəfər Pişəvərinin başçılıq etdiyi milli hökumət bu işləri reallaşdırdı. 1946-cı il sentyabr ayından yeni tədris ilindən başlayaraq bütün məktəblərdə dərslər ana dilində Azərbaycan türkcəsində aparılmalı idi və bu işin uğurlu şəkildə həyata keçirilməsi milli hökumətin mədəni islahatları içərisində önəmli yerlərdən birini tuturdu. 21 Azər Hərəkatı Pəhləvi Şah rejiminin asimilyasiya siyasətinə qarşı çıxmaq və Azərbaycan milli kimliyini təsdiq etmək məqsədi daşıyırdı. Azərbaycan dilinin yüksək tutulmasına əsaslanan mədəni dəyişikliklər prosesi hətta 1945-ci ilin noyabrından qabaq başlamışdı. Lakin öz rəsmi xarakterini 1946-cı ilin yanvarın 6-sında dil haqqında milli hökumətin qərarı ilə aldı. Bu sənəd elan etdi ki, bu gündən etibarən Azərbaycanda rəsmi dil türk dilidir. Bu vaxtda da türk dili artıq bir çox məktəblərdə tədris olunurdu və ana dili dərsliklərinin sürətlə nəşrinə başlanmışdı. Onların qəbul edilməsi isə bu prosesin tez bir zamanda uğurlu nəticələr verməsinə səbəb oldu. Güney Azərbaycanın milli hökuməti dövründə aparılan mədəni islahatların mühüm bir qanadının ana dilli mətbu orqanların nəşr edilməsi idi. 1945-1946-cı illərdə Güney Azərbaycanda müxtəlif mətbuat orqanları Vətən yolunda Azərbaycan, Fəryad, Azad Millət, Qələbə, Yeni Şərq, Maarif, Demokrat, Fəlahət, Cövdət, Urmiyə, Qızıl Əskər, Vətən qəzeti, jurnal və məcmuələr nəşr olunmuş. Bu mətbuatın səhifələrində ölkənin ictimai, siyasi və ədəbi kulturoloji həyatı öz təcəssümünü tapmışdı. Köksümüzü siper edip keçti irəli, öptü şəhid qanı axan mübarək yeri. İstasını yağılardan biz alacağıq, o sevgili bir bayrağı qaldıracağıq. İstasını yağılardan biz alacağıq, o sevgili bir bayrağı qaldıracağıq. And içiri, and içiri, and içiridir, adalardan miras qalmış ulu torpağa. Qarlayacaq üzü nurlu xoşdur sabaha. And içiri, and içiri, and içiridir, diz çökərək o yüksəkli uca bayrağa. Yolumuz hak ümidimiz yalnız Allah'a. Al boynuna bizi vətən şanlı diyar, uğrunda can verməyən iki oğlum var. İsasını yağlardan biz alacağız, o sevgili bir bayrağı qaldıracağız. İsasını yağlardan biz alacağız, o sevgili bir bayrağı qaldıracağız. And içiri, and içiri, and içiridir, adalardan miras qalmış ulu torpağa. Qarlayacaq üzü nurlu xoşdur sabaha. And içiri, and içiri, and içiridir, diz çökərək bu yüksəkli uca bayrağa. Yolumuz hak ümidimiz yalnız. Milli hökumət sosial və iqtisadi dəyişiklikləri həyata keçirmək məqsədi ilə bir sıra ciddi islahatlara da başladı. Bu sırada torpaqların kəndlərə paylanılması, şəhərlərdə və kənd yerlərində xəstəxanaların açılması, yolların çəkilməsi, kənd təsərrüfatının inkişaf etdirilməsi, işsizliyin aradan qaldırılması və s. kimi mühüm məsələlər vardı. 1950-ci ildə Güney Azərbaycana səfər edən Amerikalı hüquqşünas William Douglas yerli cəmaatın milli hökuməti və onun rəhbəri Seyid Cəfər Pişəvərinin xidmətləri kimi xatırlatdığı dəyişiklik və islahatların siyasını tərtib etmişdir. Güney Azərbaycan milli hökuməti bizə Azərbaycan Xalq Cümhuriyyəti qədər əzizdir. Azərbaycan Xalq Cümhuriyyəti necə süquta uğradıldısa, Azərbaycan milli hökuməti də eləcə süquta uğradıldı. Amerika Birləşmiş Ştatları və Böyük Britaniyanın İran şahına dəstəyi və SSR-nin Pişəvərini aldatması ilə milli hökumət 12 dekabr 1946-cı ildə beşikdəcə boğuldu.
geçer usandık biz. Hey uyuyan, ulusun uyan, yer için vuruşan eller var olsun. Dönüp yumruğa, söyle bir daha, gidilip görünen elimiz bir olsun. Hey uyuyan, ulusun uyan, yer için vuruşan eller var olsun. Dönüp yumruğa, söyle bir daha, gidilip görünen elimiz bir olsun. Güney Azərbaycan işğalının ardından minlərcə Azərbaycan türkü qətl edildi və sürgünə göndərildi. Milli hökumət devrildikdən sonra Azərbaycan inqilabçılarının bir hissəsi Sovet Azərbaycanına gəldi. Onlar Azərbaycanın 34 rayon və şəhərində yerləşdirildi. Gələn mühacirlərin yerləşdirilməsi ilə məşğul olan Pişəvəri 1947-ci il iyulun 11-də Gəncə şəhərindən qayıdarkən Yevlaq yaxınlığında müəmmalı şəkildə avtomobil qəzasına düşdü. Daha doğrusu düşürüldü və xəstəxanada müəmmalı şəkildə vəfat etdi. Silahdaşları Pişəvərinin Stalinin başçılıq etdiyi kommunist rejimi tərəfindən xəstəxanada zəhərli iynə vurularaq öldürüldüyünü deyir. Çünki avtomobil qəzası zamanı o yüngül xəsarət alınmış və özünü normal hiss edirdi. Seyid Cəfər Pişəvərinin məzarı Bakı şəhərində Fəxri Xiyabandadır. Hökumətin baş prokuroru Firudin İbrahimi Təbrizdə edam olunub. Maarif naziri Məhəmməd Biruyə Sovet siyasi rejimi tərəfindən 22 ildən artıq həbsdə saxlanılıb. Milli hökumətin digər qurucuları da həbs və sürgünlərə göndərilib. Ağır mühacirət həyatı yaşamağa məcbur olublar. Bugün Güney Azərbaycandakı soydaşlarımız öz haqları, hüquqları uğrunda yenə də ayaqdadırlar.
Bəli, əziz dəyərli soydaşlar, təşəkkür edirik Ocaq TV-də çalışan bütün soydaşlarımıza və kollektivə ki, bu sujeti hazırlayıb və bütün soydaşlarla ortaq oldular. Hal-hazırda bizdən ayrılmayın, bu sujetdən sonra bir gözəl Azərbaycan musiqisi, könlüm quşu qanad açmaz, sənsiz bir an Azərbaycan mahnısını siz əziz soydaşlarla paylaşacağıq. Bizdən ayrılmayın, proqram davam edir. Bir an Azərbaycan, hoş günləri getmir müdam, xəyalamdan Azərbaycan. Könlüm quşu qanat çalmaz, sənsiz bir an Azərbaycan, hoş günləri getmir müdam, xəyalamdan Azərbaycan. Səndən ayrı düşsəm də mən eşqin ilə yaşayıram. Yaralanmış qəlbim kimi gəl bir İran, Azərbaycan. Azadlıqdır bizə mələm, sənə dərman Azərbaycan. Dur ayağa, ya azad ol, ya tamam ya Azərbaycan. Azadlıqdır bizə mələm, sənə dərman Azərbaycan. Dur ayağa, ya azad ol, ya tamam ya Azərbaycan. Vətən eşqi məktəbində can verməyi öyrənmişik. Ustadımız deyib Hoş gördük Kerim Bey, hoş gördük Aras Bey. Azərbaycan. Azadlıqdır bizə mələm, sənə dərman Azərbaycan. Dur ayağa, ya azad ol, ya tamam ya Azərbaycan. Azadlıqdır bizə məlhəm, sənə dərman Azərbaycan. Dur ayağa, ya azad ol, ya tamam ya Azərbaycan. Dağları duman alanda, gözüm yollarda qalanda, yadıma səni salanda, gül yanağım solmasın
dalanda gül yanağı solmasın, Solmasın dağları duman alanda gözüm yollarda kalanda yadıma seni salanda gül yanağı solmasın, Solmasın esayeler esayeler sevgilimden bana haber. Esayeler esayeler sevgilimden bana haber. Solan dağların çiçekler gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı? Dolmasın mı? Olmasın Solan dağların çiçekler gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı? Dolmasın mı? Olmasın Gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı? Dolmasın mı? Olmasın Bu yerlerden geçmez oldum, dost düşmanı seçmez oldum, aşkına and içmez oldum, gönlüm harap olmasın. Bu yerlerden geçmez oldum, dost düşmanı seçmez oldum, aşkına and içmez oldum, gönlüm harap olmasın. Olmasın
zaman doymazdım yüreğim yanar. Şimdi bir derdimi bilen değilsen, değilsen, değilsen. İnsan baş çıkarmaz bazen özünden. İnsan baş çıkarmaz bazen özünden. İnciyer dostumun acı sözünden, sözünden. Ben çok ağlasam da senin yüzünden. Ben çok ağlasam da senin yüzünden, senin yüzünden. Sen ki gözyaşımı silen değilsen, sen ki gözyaşımı silen değilsen, silen değilsen, silen değilsen. Esen yerler, esen yerler, sevgilimden bana haber. Esen yerler, esen yerler, sevgilimden bana haber. Solanda narın çiçekler, gözüm yaşlı dolmasın, gözüm yaşlı dolmasın, dolmasın, dolmasın. Solanda narın çiçekler, gözüm yaşlı dolmasın, gözüm yaşlı dolmasın, dolmasın, dolmasın. Gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı? Dolmasın mı? Dolmasın mı? Dolmasın mı? Dolmasın mı? Dolmasın mı? Könlüm kuşu kanat çalmaz sensiz bir an Azerbaycan. Hoş günlerin getmir müdam hayalımdan Azerbaycan. Bütün dünya bilir senin kudretinle, devletinle abad olup, azad olup mülk-i İran Azerbaycan. Vətəni eşqi məktəbində can verməyi öyrənmişik. Ustadımız deyib, heçdir vətənsiz can Azərbaycan. Yiğidlərin İran üçün şəhid olub, əvəzində dərd almısan, qəm almısan sən İrandan Azərbaycan. Evladların nə vaxta tək tərki vətən olacaqdır. Əl-ələ ver, üsyan elə oyan, oyan Azərbaycan.
Şəhriyarın ürəyi də səninki tək yaralıdır. Azadlıqdır mənə məlhəm, sənə dərman Azərbaycan. Bəli, əziz dəyərli soydaşlar, proqramımızdan buradan 1 saat 24 dəqiqə yaxındır ki, keçir və bütün dostları ki, bizi hər bir yerdən istər, Facebook tərəqi ilə ki, izləyirlər, istər www.interfm.no tərəqi ilə ki, dinləyirlər. Hamısına dərin təşəkkürümüzü bildiririk və növbə də olsa, növbə çatdı radiomuzun ingilis bölümünə. Sayın Sərdar bəy Əsədi hər zamanki kimi bizi şərməndə ediblər və Azərbaycan Sesi Radiosunun İngilis bölümünün məsulü olaraq bir gözəl bir demək olar ki, danışığı 21 Azər mövzusu ilə bağlı demək olar ki, biz üçün zəhmət çəkib hazırlayıblar. Hər halda təşəkkür ediyoruz Sayın Sərdar bəydən və əgər hər bir fikriniz varsa eləyə bilərsiniz ki, yenə də xatırlayırıq ki, radiomuzun telefonu 2047-2236-4080 nömrəsinə zəng açıb və öz fikirlərinizi bizlə ortaq ola bilərsiniz. Bizdən ayrılmayın, bu danışıq 21 dəqiqə yaxın İngilis dilində Sayın Sərdar bəy Əsədinin proqramı ilə davam edəcək. The Voice of Azerbaijan. Remember our telephone number to contact with us 2236-4080. Today's article was written by Akram Rahim Lee, has been selected from net with some changes. 21st Azar, a momentous popular moment in South Azerbaijan. The 21st Azar moment, the 12th December 1945 revolution, is seen as the culmination of the national democratic movement in South Azerbaijan in Iran. The Mashruta revolution of the early 20th century 1905 till 1911 and the subsequent Khiyabani movement 1917 till 1920 were in a sense just a stage in the revival and revolutionary and processes leading to the 21st Azar. In other words, the 21st Azar was their logical continuation. It was no coincidence that most of the issue on the agenda of Azerbaijan's national government in 1945 till 1946 overlapped those in the programs and goals of previous moments. Comes the hour, comes the man. The entry of the Allied troops to Iran in August 1941 led to the collapse of Shah Reza's regime and enabled the Turks of the South Azerbaijan to stand up and defend their ethnic and national rights. Even though the Azerbaijan Society, the Freedom Front, the Democracy Hearth, and the Province Committee of the Iranian People's Party, Tudeh, and a number of other parties, societies, and organizations emerged in South Azerbaijan, none of them lived up to people's wishes and expectations. A political organization was needed that would serve Azerbaijan's national interests with a level of freedom and the motherland that was capable of leading the people to a common goal, proceeding from national democratic values and supported by the patriotic forces in society. Several intellectuals from Tabriz sent written and oral requests to the editor of Tehran's Azir newspaper, the revolutionary Sayyid Jafar Pishvari, 1892-1947, asking him to go to Tabriz and establish such a political party. Pishvari subsequently wrote in his memoirs,
I could not refuse the call of the people, therefore I had to come to Azerbaijan. Peshawari's arrival in Tabriz and the work he did there yield fruit. After certain deliberations, 77 Azerbaijanis, most participants in Sattarkhan or Khiyabani's movements and their children adopted the 12 Shahrivar 3 September declaration and made it public. The declaration actually represented an appeal to the people. It analyzed the unbearable socio-political, economic, and cultural situation in South Azerbaijan, identified collective struggle as the only way forward, and stated the need for a political organization capable of doing that. The issue raised in the declaration, 12 points, effectively formed the popular movement's agenda. The newspaper Azarbaycan, which began publication 2 days after the adoption of the declaration, played an exceptional role in communicating this agenda to the people, reviving national morale and convincing people of the need for an independent national political organization to lead the way. The local committee of Iranian People's Party, which was operating in Azerbaijan at that time, announced that together with its 40,000 members was joining the newly established Azerbaijan Democratic Party. First, an independent party. The first plenary session of the Azerbaijan Democratic Party was held on 13 September 1945 and set up an 11-member committees of founders. The renowned Democrat and journalist Peshawari, who had been sentenced to 10 years in prison by Shah Reza's and Persian regime, was elected chairman of the committee. The committee convened the first party congress on 2nd October 1945 and announced the nomination of the local representatives to the Congress. The first Congress was attended by 277 delegates. A total of 6 sessions were held over the course of 2 days. The Congress approved the establishment of the Azerbaijan Democratic Party, adopted the program and charter, and endorsed the makeup of the party's governing body, Central Committee. Peshawari was elected chairman of the Central Committee. The committee carried out a number of important activities relating to the international and domestic situation, and in order to discuss the overall situation and find solution to existing problems, it decided to hold the second plenary session of the party on 18th November. This plenary session played a special role in the history of the party and the 21st Azar movement. It revealed facts showing the cruel nature of the regime, violence by and police, and state that the people were left with no option but to resist such arbitrariness. Instead of taking firm steps to rectify the situation in South Azerbaijan, Tehran turned a blind eye to the numerous appeals and complaints from the region. Official documents of the party indicate that the numerous complaints sent to the Shah, Prime Minister, and the parliament about the dire economic situation, unemployment, high prices, violence, and arbitrary behavior of the government officials, unfounded arrests and persecution, remains unanswered. Prime Minister Murtaza Bayar said once, "I have addressed the nation over the radio, so the people need not send written complaints." The next Prime Minister, Ibrahim Hakimi,
went even further, saying, even if we receive 1,000 messages by telegraph, I won't dignify these empty words with an answer. Peshawari published his article, Let Them Leave Us Alone, written in the run-up to the 21st Azar in the Azerbaijan newspaper. He wrote, Azerbaijan doesn't want anything from Tehran. Let them just leave us alone. Let them allow Azerbaijan to run itself by itself. Tehran doesn't allow us any breathing space. It always wants to be in charge when we try to do something ourselves. Every day it sends us its thieves disguised as governors or commanders and carrying huge suitcase. They are not ashamed of shaving our heads with a new sharp razor over and over again. It was under these unbearable circumstances that 21st Azar movement emerged in South Azerbaijan, then an independent government. On the eve of the 21st Azar on 20th November 1945, the National People's Congress was convened in Tabriz. Delegates from every region of South Azerbaijan, a total of 725 people, were invited to attend. The Congress provided a comprehensive analysis of the political and economic situation in South Azerbaijan. After listening to remarks and suggestions from the delegates, the Congress adopted a resolution containing 14 clauses. The decision was made to give the South Azerbaijan Assembly the state of the National Assembly. The Congress also adopted an address to Iran's Shah, Parliament, Prime Minister, and as well as to other countries. The address described the tough social, political, economic, and cultural situation in South Azerbaijan, saying that a people with a rich cultural and historical background were on the verge of extinction and were being denied their language and national identity. The address said further, people's patience is about to run out. They are no longer able to withstand Tehran's tyranny and humiliation and will be obliged to meet force with force. The Congress also elected a 39-member National Council, appointing Peshawari's chairman and Haji Mirza Ali deputy chairman. The council was tasked with convening the national parliaments and attending to important current affairs. Between 27th November and 1st December 1945, a total of 100 delegates from 32 constituencies were elected to the national parliament. As a result, Azerbaijan's national parliament was opened in Tabriz on 21st December 1945. The parliament began its work on the basis of the internal charter prepared by the National Council and approved at its first session. The charter states that Azerbaijani autonomy was being established within the framework of the territorial integrity of Iran, while the local assembly was being replaced by the Azerbaijan national government. The national government did not have ministries of foreign affairs, defense, or foreign trade, which meant that it would function as an autonomous entity within Iran. In fact, there are many examples of such autonomies around the world. The National Parliament elected a 9-member presidium to pass and execute laws of decisions, with Haji Mirza Ali Shabistari in the chair. It also passed the historic decision to establish the national government and unanimously
and unanimously elected Peshawari as its chairman. By then, many regions of South Azerbaijan, in addition to Tabriz and Urmia, had broken away from Tehran's tyranny. Tabriz was freed of enemy forces on 13 and Urmia on 19th December. The National Parliament, led by Peshawari, approved 11 members of the Azerbaijan National Government. This government existed for just 1 year, but the work carried out in the socio-economic, scientific, educational and cultural fields over such a short period of time, according to American sociologist John Thoran, outweighed what Shah Reza had done in 20 years. Out of tyranny, democracy. The reforms conducted by the national government in the areas of democracy, economy, culture, and so on were so extensive that it would be impossible to describe them in a few sentences. The adoption of a law on democratic elections, the provision of freedom to political parties and associations, the regulation of ethnic relations, the emancipation of women, and etc. are among the most significant measures taken by the national government in the share of democratic law. The revitalization and development of national industry, the elimination of unemployment, the protection of domestic investment, and numerous other improvements earned the short-lived governed reputation for being pro-development. As an agricultural region, South Azerbaijan always faced problems with land and fair regulation of village landowner relations. This issue remains on the agenda to this day. The Azerbaijan national government resolved this problem in a democratic and fair manner. The lands of those who had fled the country, as well as the Shah's estates, were distributed freely among villagers who had little or no land. Those who had too much land and irrigation water at their disposal were made to share it with those in need. Tax disputes between landowners and villagers were resolved in favor of the latter, as thousands of destitute villagers acquired land, gardens, and pastures. Even more work was done on education and culture. The decision of the National Parliament to make the Azerbaijani Turkish language the official state language, the establishment of a national philharmonic society, a radio station, national theaters and museums, a national orchestra, associations of writers, artists, and art critics, the first school of the higher education, a state university, the construction of new schools and philharmonic, the establishment of a national library, and etc. effectively produced a cultural renaissance in Azerbaijan. The reasons behind the emergence of the 21st Azar movement should be sought in the tyranny of the Pahlavis dynasty against Azerbaijani Turks, the policy of discrimination, and the unbearable socio-economic and political situation in South Azerbaijan. Prominent Iranian statesman Mohammad Mossadegh said in a speech at the Iranian Council Assembly on 14th December 1945, the situation in South Azerbaijan was the result of the government's failing to listen to the people's objections and resorting to force instead of responding to people's concerns. A similar opinion was also voiced by Iran's Prime Minister Ahmed Ghavam. From the people, the 21st Azar was a popular national movement that emerged solely on a wave of people's wishes and power. It would be at least a distortion of history to look outside Iran
or to describe it as a movement brought to life by external forces, the Soviets. It would be an insult to the memories of the 25,000 freedom fighters who fell victim for the causes of 21st Azar. It is also wrong to provide an objective assessment to the movement without taking into consideration its relationship with the other side of the Aras River, the Soviet Union, as well as certain other domestic and external factors. It is important to deny the moral and, in part, military assistance by the Soviets to the South Azerbaijan movement in 1945-1946. However, it would also be naive to deny that the main driving force behind the 21st Azar, a movement that presented all the national liberation forces of South Azerbaijan, was the people. Only those unfamiliar with the situation or indeed hostile towards the movement attributed its success to the Soviets. It is particularly important to note that all Soviet assistance to the movement and its leaders were provided at the expense of the North Azerbaijan. The North was no less interested in achieving freedom and happiness for the South than the South itself. However, the behind-the-scenes treachery masterminded by Stalin Mikoyan alliance and support from the US and British for Tehran's suppression of the popular movement in South Azerbaijan led to its defeat. Since the 21st Azar had deep roots, it is still remembered in South Azerbaijan. The more time separates us from it, the more information is revealed, especially by the young generations. As Peshawari wrote in one of his articles, Tehran cannot always trample on our people's human rights. Sooner or later, Azerbaijanis will break free and develop independently. Thank you for being with us this evening. Again, remember our telephone numbers 2236-4080. We continue with Azerbaijani music. Bəli, əziz dəyərli soydaşlar, təşəkkür edirik Sayın Sərdar bəy Əsəddən ki, bu gözəl 21 dəqiqəlik demək olar ki, məqaləni ingilis dilində 21 Azər konusu ilə bağlı siz əziz soydaşlarla demək olar ki, paylaşdılar. Və proqramımızın davamında Polad Bülbüloğlu'dan gələk səhər mahnısını siz əziz soydaşlarla ortaq olmaq istəyirik. Bizdən ayrılmayın, proqram davam edir. Mavi gözünde ulduzlar yatar, birce bakışla günü oyadar. Gel bakışınla baharı qaytar. Bəli, əziz dəyərli soydaşlar, təşəkkür edirik sizdən. Çox sağ olasınız ki, varsınız. Proqram demək olar ki, başa çatmaqdadır və bir neçə dəqiqədən sonra bir canlı yayından çıxmadı yox və çox təşəkkür ki, bu günlərdə dostlar, əziz soydaşlar, o cümlədən Oktay bəy, Kərim bəy, Məhid bəy, Döytürk və bütün dostlar bizdən çiyin-çiyinə, yol-yola, addım-addım bizdən gəldiniz və proqramımızı dəstəklədiniz. Səhər saat 20-dən 22-yə qədər Azərbaycan başkəndi Oslo şəhərindən Azərbaycan sesi yenə də yayında olacaq və əgər səhərə qədər hər bir fikriniz var, hər bir istəyiniz var, hər bir pişnahadınız, intiqadınız, önəriniz var,
eləyə bilərsiniz ki, səhərləri 20-dən 22-yə qədər radyomuzun telefonu 22-36-80 nömrəsinə zəng açıb və yaxud bizə mesaj olaraq Azərbaycan Sesi Radiosu Facebook'unda mesaj qoyasınız. Hamınıza xoş bir həftə sonu və xoş bir saatlar, xoş bir anlar, tümüz dolupu, üzüz gülər, canınız sağlam, ailə saadəti və enerjili və pozitivli bir gün arzulurum. Səhər saat 20-dən 22-yə qədər sağ olun, sağ yaşayın.